Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Prezident İlham Əliyev səfərbərlik üzrə hərbi xidmətdən tərxiz etmə haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2280 nömrəli sərəncamına əsasən hərbi xidmətə çağırılmış hərbi qulluqçular 2020-ci il dekabrın 25-dən 2021-ci il aprelin 15-nə dək mərhələli şəkildə səfərbərlik üzrə hərbi xidmətdən tərxiz ediləcək. Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidməti bu sərəncamın birinci bəndinin icrası barədə Azərbaycan Respublikasının prezidentini mütəmadi olaraq məlumatlandıracaq. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll edəcək. Milli Məclisin bugün keçirilən plenar iclasında sosial müavinətlər haqqında qanuna dəyişiklik layihəsi birinci oxunuşda müzakirəyə çıxarılıb. Qanuna təklif edilən dəyişikliyə əsasən müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçuların uşaqlarına da sosial müavinət veriləcək. Hərbi qulluqçuların uşaqlarına sosial müavinət şəxs müddətli həqiqi hərbi xidmətdə olduqda təyin olunacaq. Qanunda daha bir dəyişikliklə isə müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları həqiqi hərbi xidmətdən ehtiyata buraxıldıqda və ya vəfat etdikdə müavinətlərin ödənişi dayanacaq. Qanuna dəyişiklik layihəsi 2021-ci il yanvarın 1-dən qüvvəyə minəcək. Müzakirədən sonra qanun layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Azərbaycan Prezidenti İlham Əliyev Rusiyanın Vedomosti nəşrinin layihəsində ilin siyasətçisi seçilib. Bu nəticə oxucuların səs verməsi ilə əldə edilib. Qeyd edək ki, səs verməyə ABŞ-ın yeni seçilmiş Prezidenti Joe Biden, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Rusiya Prezidenti Vladimir Putin, Fransa Prezidenti Emmanuel Macron və Belarus Prezidenti Aleksandr Lukaşenkonun adları çıxarılıb. Redaksiyanın seçimi ilə Joe Biden, oxucuların seçimi ilə isə İlham Əliyev ilin siyasətçisi seçilib. Antihisar və istehlak bazarına nəzarət dövlət xidməti əhaliyə qoruyucu maskalarla bağlı xəbərdarlıq edib və tövsiyə edib ki, maska seçərkən diqqətli olsunlar. Belə ki, standartların tələblərinə görə birdəfəlik tibbi maskalar burun və ağız boşluğunu əhatə edən və yoluxucu xəstəliklərin birbaşa ötürülməsi riskini minimuma indirmək üçün maneə yaradan vasitə olmalıdır. Qoruyucu maskaların tibbi və respirator növləri mövcuddur. Pandemiya dövründə əhali tərəfindən daha çox tibbi maskalardan istifadə olunur. Standartların tələbinə görə tibbi maskaların əsas xüsusiyyətləri onun bakterial filtrasiya effektivliyi, maskanın hava keçiriciliyi və mikrobioloji təmizliyidir. Maska istifadəçinin burun, ağız və çənəsinə eləcə də üzün yan tərəflərinə sıx oturmasını təmin edən qoruyucu vasitələrə malik olmalı, istifadə zamanı filtr təbəqəsi ayrılmamalı, dağılmamalı, ilməsi qırılmamalıdır. İstehlakçılara tövsiyə edilib ki, qoruyucu maskalar alarkən satıcıdan onun mənşəyi barədə məlumatları və təhlükəsizliyini təsdiq edən müvafiq sertifikatları tələb etsinlər. Standartların və digər normativ sənədlərin tələblərinə cavab verməyən qoruyucu maskaların dövrəsi ilə məşğul olan sahibkarlıq subyektləri qanunvericiliklə müəyyən edilmiş qaydada məsuliyyət daşıyırlar. İnzibati xətalar məcəlləsinə əsasən bu tələblərə cavab verməyən malların satışını həyata keçirən vəzifəli şəxslərə qarşı 1500 manatdan 2000 manat edək, hüquqi şəxslərə isə 4000 manatdan 6000 manat edək cərimə tətbiq olunur. Artıq dünyanın bir çox ölkəsində koronavirusa qarşı peyvəndlər tətbiq edilməyə başlayıb. Ölkəmizə isə bu peyvəndlərin 2021-ci ilin əvvəllərində gətiriləcəyi gözlənilir. Bəs bu peyvəndlər kimlər üçün təhlükəli ola bilər? Vaksinasiya hansı qrup əhali arasında aparılacaq və kimlər həmin tədbirdən kənarda qalacaq? Mütəxəssislərin dediyinə görə bəzi xəstələrə peyvəndin əks təsiri var. Vərəm, kəskin respirator virus xəstəliyi və insulit keçirənlər üçün peyvənd təhlükəli ola bilər. Professor Akif Qurbanovun sözlərinə görə kiminsə xəstəliyi keçirməsi və onu təsdiq edən sənəd varsa ona mütləq baxılacaq. Hansısa vaksinin yan təsiri və əks göstərməsi
qarşı varsa, mütləq həmin amillər nəzərə alınacaq. İndi hər yerdə həmin peyvəndin vurulmasına başlanılacağı gözlənir. Yeni vaksinə böyük ümid bəslənilir. Əlbəttə ki, ilk növbədə vaksinasiyaya risk qrupundan başlanacaq, deyə professor bildirib. Peyvənd vurulan zaman insanda heç bir virus və bakterioloji infeksiya, qrip və qızdırma olmamalıdır. Çünki adətən vaksinasiyadan sonra insanın hərarəti qalxır və özünü əzgin hiss edir. Qarabağ münaqişəsi zonasında aparılan axtarış işləri zamanı daha 4 erməni hərbiçinin meydi tapılıb. Sputnik Armeniya xəbər verir ki, bununla da 13 noyabrdan bugünə qədər döyüş əməliyyatları ərazisində 1073 erməni əskərinin cəsədi tapılıb. Bu barədə Qondarma ölkənin Fövqəladə Hallar Xidmətinin sözçüsü Onan Tadevosyan məlumat yayıb. Hazırda axtarışların Füzuli, Zəngilan, Suqovşan və Cəbrayır ərazilərində davam etdiyi prosesdə xilas etmə qrupları ilə birlikdə itkin düşmüş əskər və könüllülərin valideynlərinə iştirak etdiyi deyilir. İran Azərbaycanın Urmiya şəhərində Qarabağa dəstək aksiyaları ilə əlaqədar həbs edilən 12 vətəndaşın mühakiməsi dayandırılıb. İnsan hüquqları üzrə fəaliyyət göstərən Hıra Xəbər Agentliyinin yaydığı məlumata görə 12 vətəndaşın mühakiməsi 12 ay müddətinə dayandırılıb. Prosesin dayandırılmasına Urmiya İmumi və İnqilab Prokurorluğunun 8-ci şöbəsinin sədri hakim Məhəmməd Rıza Gənizadə qərar verib. Məhkəmənin qərarına görə bu vətəndaşlar 12 ay müddətində qeyri-qanuni mitinglərdə iştirak etməməlidir. İran Azərbaycanının müxtəlif şəhərlərində Qarabağ müharibəsi zamanı Azərbaycana dəstək mitingində həbs olunan vətəndaşların bir çoxu həmin ittihamlarla mühakimə olunublar. Sentyabrın 29-undan bəri İran Azərbaycanı və İranda türklərin yaşadığı digər bölgələrdə Azərbaycan Respublikası və ordusuna dəstək üçün keçirilən mitinglərdə çox sayda milli fəal və adi vətəndaş İran hökumətinin təhlükəsizlik qüvvələri tərəfindən nəzarət altına alınıb. Mitinglərdə saxlanılan şəxslərin bir çoxu mülkü zəmanət qarşılığında sərbəst buraxılsa da, onlar haqda başladılan mühakimə prosesi hələ də davam edir. Türkiyənin TRT telekanalı və Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinin ortaq layihəsi olaraq uşaq televiziyasının yaradılması nəzərdə tutulur. Bunu ASTV-nin sədri Rövşən Məmmədov onlayn keçirdiyi illik mətbuat konfransında deyib. Onun sözlərinə görə bu istiqamətdə artıq işlər başlayıb. Rövşən Məmmədovun sözlərinə görə uşaq televiziyası ən çox maliyyət tələb edən layihədir. Burada texnikalar alınmalı, kadr balansı olmalıdır. Hazırlık və yayın prosesi nə az nə çox 3-4 il çəkəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.